Bu bayraqda bizim şəhidlərimiz bükülür. 10 gün, 15 gün bundan qabaq toz döyüşlərində generallarımız bükülür. Polkovnikimiz bükülür. İki devlet bir kardeş deyirlər. Bəli. Bizi heylə qandırıblar, bilirik. Biz de heylə qəbul edirik. Bəli. İndi gəlib bu bayrağı yen demək, bu torpağı vermək deməkdir. Yoxsa nə cürdür biz bunu bizə çatmır. Altısı 9-cu ay 2020-ci il tarix. Bu günləri biz Dörd Yol qəsəbəsində gördüyünüz kimi vətəndaşlar, sakinlər bura toplaşıblar. Bunun səbəbi gördüyünüz bax bu Türk bayrağı və Türk bayrağı və qarşı tərəfdəki xahiş edəmişik salın. Bu da Azərbaycan bayrağı görürsüz. Bax bu bayraqları endirməyə çalışırlar. Bilin, çoxdan yendirmişlər. Bəli. Çağırdan uzaq aşağı yerdir. Kimsə gələcəkdi, bir günlük onu çıxardı. O bir günlük mən onu şəxsə görə çıxardıram. O bayrağı ora vurmanın nə adı var? Ay, niyə demir, ye kimdir? Ağdamın polis məmurları. Bəli. Bəli, nə var ki burada? Qardaş. Ay, niyə görməmişik? Yox, gərək burada bizi öldürə, bizim qanımızı yerə tökə. Ondan sonra bax bu iki bayrağı görürsünüz. Bu iki bayraq buradan yenər. Yəni bu xalqın, millətin hansı ki qüruru ilə oynamaqdır. Baxın görürsünüz əziz izləyicilər. Burada nə qədər sakin, vətəndaş. Bax bir ucuda bunun qarşı tərəfdə, ta tupaq o qarşı tərəfdə var ki insanlar çomalaşıblar, toplaşıblar. Aşağı tərəfdə. Burada bayrağa növbə çəkinlər ki, bayrağımızı qoruyuruz. Bayrağımızı qoruyaq. Bayrağımızı indirməyə çalışan ki düşmənlər ki var. Onlar görməlidir ki, biz bu bayrağ üçün, bu vətən üçün canımızdan keçərik, canımızı heçə sayarıq. Cənab Prezident İlham Əliyev də görsün ki, bax bu vətəndaşlar onları... Kəmrət Məhbarada xəbər yox. Bəli. Gəlib bayrağları yendirirəm. Bizi tərdətə qarşı nifrət oyadılar bizdə. Bəli, bax. Cənab Prezidentin bundan xəbər yox. Xəbəri yoxdur bir işdən. Təqribat da parlar. Siz Prezidentin məsləhliyirik. Onun əmrinə tabiyyik. Onun fərmanın gözlüyürük. Bir millət ki dövləti. Tərtərdə, Ağdamda. Hansı ki bu, ümumiyyətlə harada Türk bayrağı asılıbdır? Cəbhə bölgəsində. Bu insanlar burada bu bayrağı indirməyə çalışır. Mən bunu bir dəfəmdə, hansı ki soğan verdilər kəndində, burada paylaşdım, çəkib göstərdim ki, Bərdər Ayın icra başçısı Vidadi Səyevin göstərişi ilə, hansı ki bu Türk bayrağı indirilibdir. Və bu üçü gündə gəlib burada sakinlərə deyirlər ki, sabahlarım kimsə gələcək, bu bayrağı bir günlük endir. Bu kim gələcək, bizə adiyyatı yoxdur. Bu bayrağın altından keçəcək. Keçsin bu bayrağın altından. Kimisə yandırırsa. Şəhidimiz bayrağa tükülüb. Verilir sonra şəhidin atasına. Belə çıxır ki, hansısa məmur kesəndə deyiləcək ki, plan məmur gəlir, aqsaqqal, bayrağı gizlə. Şəhidin atasına bu deyiləcək demək, belə çıxır. Bunlar gəlirlər, prezident aparatından gələn olanda, bax bu narazı kütləni basırlar içəri, heç kimin evdən çölə çıxmağına şərait yaratmırlar. Bura gəlib gələn gedən nümayəndəyə öz trollarını, öz adamlarını göstərirlər ki, şikayətçi deyilik bunu sanki, amma bu belə deyil. Fakt ortadadır, bax görürsünüz. Bax burada insanlar var ki, evdən qaçaraq çıxıb gələnlər də var ki, görürsünüz, əyəqi yalın, əyini başı, hansı ki natara sormadı olub. Valla ben yataqdan durub gəlmə. Mən özüm yataqdan durub gəlmə. Yatmışdım, qaçdım ama. Sən adamlıdır. Qarbən şahdır, bax bayraqdan ötür gəlib, görbədir. Bayraq indirilib. Alın, baxın görürsünüz, bax buradakı bayraq indirilibdir. Bayraq, bax görürsünüz, indirilibdir buradakı bayraqda. Bayrağı Asifara qoymuşdular. Kim indirib bunu? Bu bayrağı kim indirib? İcra nümayəndəsi gəlmək. İcra nümayəndəsi? Bəli. Kimsə onun bət. Müsəlman qanı yoxdur. Türk qanı yoxdur. Şeyh Ərsalın. Hayır.
Ehtiyatlı olun, karşı edelim bakın. Direk tutun. Siz bayrağı burada korumalısınız. Yani sabahların bunlar yine gelip bunu söylemeye çalışacaklar. Bakın vatandaşlar öz şəxsi hesabına, əzizlər, öz şəxsi hesabına bu dirəyi düzəldiblər, bu bayrağı alıblar, bura asıblar. Ama böyünləri bak görsün bu bayrağı burada da indiriblər. Bu bayrağı Süsənli kəndinin özündə də dalgalandırmaq istədik. Zirə nümayəndəsi Müstəqil Məmmədovla əl biri olaraq imkan vermədi. Bəli, imkan vermədi. Süsənli kəndində də Gülistan Əhmədova bu bayrağımız dalgalansın. Bunun başında, Hüseyinli kəndinin başında bu bayrağın asılmasında fədayətkar oğlanlarımız asılı dalgalandıdı. Qoymaq lazım. Sadəcə olaraq bu insanın ancaq güddüyü nədir? Dövlətdən oğurluq, məmurlardan oğurluq, yetimdən oğurluq, bax dövlətin haqqını yemək, başqa bir heç nə. Tərtər rayonunda korrupsiya başı. Hüseyinli kəndində korrupsiya baş alıb gedir. Ümumiyyətlə tərk yumur. Niyə ki? Bunun arxasında Gülistan Əhmədovanın arxasında Müstəqil Məmmədov dayan. 6000 adamımız şəhid verib. 6000 şəhidin qarşısında qardaş, bu bayrağı yerinə qaz, bu bayrağı. Hayda gec-gecə düşələnməlidir. Bu bayrağın altında biz kimə gəldik səhər-səhər? Bizim də anamız var, bayımız var, evladımız bu qədər şəhidi, bu qədər əsiri. İmiyyini bir tək o bayrağa görə verir. Bayrağın üçün millət hansı haqqı tutur deyə bilər? Hansı müharibəni eləyə bilər? Var ol, bunlardan bizə lazımdır, ölkə gəlsin də bizə bilər. Daha bəs. Təkcə adamın altında şəhidi var. Bu şəhidi. Çıxan altında. Bu məsələ bir də hali, bir dəfəlik sülh yolu ola bilməz. Sülh yolu adını qoyurlar. 25-26 ildir, 27 ildir. Hər bu qədər şəhidi olur. Bir yerə şəhid verdik, əsir verdik. Bu qədər itki olur. Bir dəfəlik bu müharibə olunsun. İtki nədir? Oğlan olsun. Şəhid düşən düşsün. Gedək öz millət, öz torpağımızda. O bayrağı orada bizi bura yığıb ağzımızı bağlamaqla deyil. Ağzımızı atırıb yalan qolumuzu vurub aparırlar. İki yumruq vururlar. Nə olsun? Ha, bizə onlar vurub da vurdu. Azərbaycan şəhidinin qanı, yüz minlərlə Türkün qanı var bu bayraqlarda. Ağdam rayonu icra hakimiyyəti ilə mən danışmışam. Onun bu bayrağın yenməsinə qəti etirazı var. Fikri yoxdur. Hamıdan razılıq elədi, hamıya minnətdarlığını bildirdi. O, onun yenməsini istəmir, kimlərsə bunu başqa fikir gətirib çatdırıblar burada. O kişi ilə razılaşdıq ki, onun deməyi nədir? Bayraqlar ikisi səliqəsiz yerdə. Bax bu camaat harda tək. Yox, bir dəqiqə. Səliqəli yerdə. Bir dəqiqə, bir dəqiqə. Cəhsi, bir dəqiqə. Səliqəli yerdə. Mən ötüsü deyir ki, səliqəli yerdə olan bayraqların sökülməyinə mən izazə vermirəm, etiraf edirəm. Bax, onda mavini oradadırsın. Səliqəlilər. O özü də orada. Necə qədər yoxdur? Demək bu təqribat. Bax, bu, belə deyək də, bu şəxsin çəkin müdürüdür dediyiniz kimi. Bəli, yəni... Bu qədər də yaşayam da, bu qədər də oluyam, burada da yaşayam. Biraz araldın xaçını. Gəlmişim bura, çıxmışım səhzən kürdən bura. Ahir üçün gəldik ki, biz... Yəni siz göstəriş almamısınız kimlərsə? Deyir, heç kim bizə göstərir. Bu bayraqlar indirən kimlər də istəyir? Oğlum, deyir, bu bayraq indirənlər məmurlar. Nə aşağı məmurlar? Mən səsə kürəyəm məmurlar. Mənim sözüm... Bu deyişdə, söhkümə istəmirsiniz. Keçin, keçin biz tərəfə. Zəmiyyələ ar olsun, Zəmiyyələ ar olsun, Zəmiyyələ ar olsun, Zəmiyyələ ar olsun.